Düşünürəm ki, hər bir evin bəzəyi kamindir və hər kəs istəyər ki, kaminləri Deluxe Kamin showromundan olsun. Burada dünyanın müxtəlif ölkələrindən gətirilmiş kaminlər var ki, sizləri bugün onlarla tanış edəcək. Hal-hazırda Deluxe Kamində neçə ölkənin istehsal etdiyi kaminlər var? İrlandiya, Polşa var, Fransa, İtaliya var, Almanya var, Türkiyə var. Bu kaminin özəlliyi nədir? İlkin özəlliyi olaraq əl işidir. Hissələr tam olaraq oyulma ilə yapışdırılma deyil. Türkiyədə hazırlanır və bizə hazır formada gəlir. Türkiyə istehsallıdır, amma mərmər təmiz Yunan mərməridir. Ağ mərmərdir, yenə də oymalarla işlənilib. Həm elektriklə, həm qazla, həm odunla, həm biokaminlərdə istifadə etməyimiz mümkündür. Mən ilk dəfə də belə bir şey görürəm ki, yəni bunu istəyən vaxtı evin hər bir yerinə qoymaq olar. Təbii alov olduğuna görə əlbəttə ki, istiliyi var. Planika brendidir. Özəlliyi nədir? Buna baca ehtiyac yoxdur. Bunlar İrlandiya istehsal olan Simplex brendinə məxsusdur. Özəllikləri suyun iyonlanmasıdır. Bir şey də var ki, təbii səs gəlir. Odun peçlərində səs olur. Bu səslə əsəblərinizi sakitləşdirə bilərsiniz. Bu kaminlərimiz haqqında da məlumat vermək istəyirəm. Fransa istehsalıdır və çubuğun tökmədir. Və buradan bütün müştərilərə demək istəyirəm ki, təmiz odundan işləyən, qazla işləyən kaminlər almaq istəyirsinizsə, Deluxe Kamin şirkətinə müraciət edin. Ünvanlarımızı da görürsünüz. İnşallah siz də istifadə edin. Çünki Deluxe Kamin sizlər üçün ən yaxşısını təklif edir.